Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu emma ba'd. Allah-u Teala'ya hamd senalar, tariflerle başlayırız. Yani biz Rabbimizi hakkıyla, lazımınca, layıkınca tarifleyebilmeliyiz. Allah-u Teala öz-özünü təriflədiyi kimidir. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem deyirdi ki: "La uhsi sana'an aleyke ente kema esneyte ala nefsik." Səni haqqıyla, lazımınca, layiqincə tərifləyə bilmərəm. Sən öz özünü təriflədiyin kimsən. Yəni Allah Taala'nın əmrləri içərisində, yəni ən əzəmətli əmr tövhiddir. Qadağaları içərisində isə ən şiddətli, ən əzəmətli qadağa, yəni şirkdir. Və digər əmirlər və qadağalar bundan sonra gəlir. Və ona görə də insan, yəni ən birinci, ən mühüm olan, ən əzəmətli olanla maraqlanmalı və onu doğrultmağa çalışmalıdır. Yəni nə qədər insan onu doğruldursa, və bir o qədər də onun üzərində tərtib olunan mükafatları, faydaları əldə edir. Ümumiyyətlə, Qurana baxdığımız zaman, yəni əməllərdə o gələn fəzilətlər, əməllərin sadəcə edilməsinə görə yox, o əməllərin doğruldulmasına görədir. Yəni, onu həyata keçirməyə görə, yəni gerçəkləşdirməyə görə. Yəni, var sadəcə etmək, əda etmək, yerinə yetirmək, yəni bir də var onu tələb olunan formada yerinə yetirmək. Deməli, əgər baxsaq, istənilən yəni əmələ və onun üzərində tərtib olunan fəzilətlər, onu doğruldanlara aid. Misal olaraq Allah Teala buyurur: "Ve aqimis salah. İnne's salate tenha ani'l fuhşai ve'l munker." Yəni sən namazı iqamə et. Həqiqətən iqamə olunan namaz insanı bütün çirkin və fuhş əməllərdən uzaqlaşdırır. Deməli, hansı namaz insanı uzaqlaşdırır? Doğru düzgün qılınan. Yəni Allah Teala demədi namaz qıl. Namazı iqamə et. Yəni namaz qılmaq, namazı əda etmək başqadır. Amma namazı doğrultmaq başqadır. Məsələn bəzən deyirlər ki, yəni insan 10 ildir, 20 ildir namaz qılır, həmin adamdır. Dəyişilən bir şey yoxdur. Həmin əxlaqdadır. Deməli, dəyişilməyibsə, o namaz qılır, amma namazı iqamə etmir. Mümkün deyil ki, insan namazı iqamə etsin, yəni doğru, düzgün, tələb olunan formada yerinə yetirsin və sonra o insan düzəlməsin. Sonra düzəlməsin. Deməli, düzəlmirsə, yəni, çünki Allah Teala açıq aydın buyurur. Allah Teala'nın sözündə yalan ola bilməz. Ona görə insan özündə axtarmalıdır ki, nə üçün düzəlmir? Namaz da qılır. Amma yenə yəni pis xarakterdir, əməllərdir və yaxud da əxlaqdır, onda hələ yəni düzəlməyib. Deməli, düzəlməyibsə sadəcə qılır. Elə bir ki, boynundan bir növ, yəni əmri yerinə yetirmiş kimi, əda etmiş kimi, öhdəsində olan yerinə yetirmiş kimi sayılır. Yəni, üzərinə qəza düşmür. Amma ondan nəzərdə tutulan, umulan nəticəni insan yəni əldə eləmir. Ona görə burada artıq həmən qaydaya görə, qayda var ki, Əl-hukmul muallaqu alə vasfin yəzidu bi ziyadəti və yənqusu bi nüqsanihim. Hər hansı bir vəsfə bağlı olan hüküm, o vəsfin artması ilə artır və azalması ilə azalır. Hər hansı bir vəsf, vəsfinə sifət. Sifətə bağlı olan hüküm, o vəsfin artması ilə artır, azalması lazım. Yani, məsələn, bu ayədə
Akvakimi sala inne salate tenha anil fahşa vel munker. Allah Teala buyuruyor, akimi sala, namazı ikame et. Namazı ikame etme bu vesftir. Hüküm nedir? Onun çirkin ve fuhuş emellerden uzaklaşmasıdır. Demeli, vesf ne kadar güçlü olarsa, hüküm de ona bağlıdır. Demeli, el-hukmul muallak ala vasfin yazidu bi ziyadesi. Onun vesfin artmasıyla o da artır. Azalmasıyla azalır. Demeli, insanlar farklıdır. Yani insan ne kadar namazı ikame ederse, ne kadar daha çok doğruldarsa ve bir o kadar da bu hüküm hasıl olur. Yani o insan düzelir. Çirkin emellerden, fuhuş emellerden yani uzaklaşmasına sebep olur. Demek azaldarsa, demek bu da azalır. Çoxaldıqca çoxalır. Eğer olmazsa olmur. Veyahut başka ayada Bəqərə suresinde Elif Lam Mim Zalikel kitabu la raybe fi huden lil muttaqin. Elif Lam Mim bu kitap elə bir kitabdır ki hiçbir şək şübhə yoxdur. Müttəqilərə doğru yol göstərən bir kitabdır. Sonra müttəqilərin vəsfi gəlir. Hansı müttəqilər? O müttəqilər ki o müttəqilər ki əllədin yu'minuna bil qeyb. Qeybə iman gətirərlər. Ve yuqimuna salat ve namazı ikame eder ve mimme razaqnahum yunfiqun ve onlara verilen ruzidən xərcləyərlər. Demek burada da həmçinin gəlir? O vəslərdən biri də Quranla faydalanan insanların vəslərindən biri də namazını etməkdir? İqame etməkdir. Demek insan nə qədər namazını düzəldərsə, doğru, düzgün şəkildə yerinə yetirərsə, yəni iqame nədir? Şərtlər, rükunlar, vaciblər, müstəhəblər və ayıq şəkildə xuşu içərisində qılmağa deyilir. Yəni insan nə qədər bunları yerinə yetirirsə və bir o qədər o insan Quran oxuduğu zaman yəni faydalanır. Deməli, Quranla faydalanmaq sadəcə namaz qılanlara aid deyil. Kimə aid oldu? Namazı iqamə edənlərə. Və həmçinin Allah-u Teala Maidə surəsində buyurur ki, وَقَالَ اللّٰهُ اِنِّي مَعَكُمْ لَاِنْ اَقَمْتُمُ السَّلَاةِ Allah-u Teala buyurdu ki, mən sizinlə bərabərəm əgər namazı iqamə etsəniz. Yəni demək, namaz qılsanız. لَاِنْ اَدَّيْتُمُ السَّلَاةِ deməkdir. اَقَمْتُمُ السَّلَاةِ Namazı iqamə etsəniz. Deməli, Allah-u Teala'nın bərabərliyi nə deməkdir? Yardımı. Allah-u Teala'nın quluna olan dəstəyi. Onu sıxıntıdan qurtarması. Deməli, bu nəyə bağlıdır? Namazı iqamə etməsinə. Deməli, bu sadəcə misallardır ki, bu mükafatlar, bak, Qurandan faydalanması, Allah-u Teala'nın yardımının gəlməsi və insanın məsələn, çirkin və fuhuş əməllərdən yəni uzaq olması nəyə bağlı oldu? Doğrultmağa aid oldu. Yəni, ona görə bir insan bunu bilməli. Və həmçinin də, yəni tövhid məsələsində də tövhid əhli üçün olan fəzilətləri var. Tövhid əhli üçün olan böyük çoxlu, alimlər çoxlu fəzilətlər gətirir, sözsüz ki, dəlillərə əsasən. Yəni, o fəzilətlər də kimə aiddir? Doğruldanlara. Sadəcə, lə iləh illallah deyənlərə yox, lə iləh illallah dedikdən sonra onu doğruldanlara, yəni onun lə iləh illallah kəlməsinin tələb etdiyini yerinə yetirib, onun çəkindirdiyindən çəkinənlərə. Allah Teala Ən'am surəsində buyurur, 82-ci ayədə, Əllədinə əmənu və ləm yəlbisu imanəhum bi zulmin, ulaikə ləhumul əmnu və hum muhtədun. Əllədinə əmən, o kəslər ki, iman gətirərlər və imanlarına zülüm qarışdırmazlarsa, onlar üçün əmin amanlıq vardır. Həm bu dünyada və həmçinə ahirətdə. Və hum muhtədun, onlar hidayət üzərindədirlər, həm bu dünyada və həmçinə ahirətdə. Və bu ayədə, yəni tövhid əhli üçün
Tövhidin dört tane fazilet geçir. Hele bu ayet, tek bu ayet. Demek burada da ellezine amenu iman getirirler. O kesler ki iman. İnsan ne ile iman getirir? La ilahe illallah demekle iman getirir. Ve sonra Allah Teala buyurur ki velem yelbisu imanahum bi zulmin, imanlarına zulüm karıştırmazlar. Yani şirk karıştırmazlar. Demek bu ikisi bir yerine neye davet eder? Doğrultmaya davet eder. La ilahe illallah dedikten sonra onu doğruldanlar üçün mükafat var. Emin amanlık ve hidayet. اَلَّذ۪ينَ آمَنُوا وَلَمْ يَلْبِسُوا اِيمَانَهُمْ بِظُلْمٍ. Bu ayet nazil olanda yani sahabelere ağır geldi. Çünkü zahirinde geçir ki iman getirdikten sonra imanlarına zulüm karıştırmazlar. Ve sahabeler ile başa düştüler ki günah. Ve dediler ya Resulallah اَيُّنَا لَمْ يَظْلِمْ نَفْسَهُ. Yani bizden kimdir? Yani özüne zulüm etmeyen, hata etmeyen, günah etmeyen. Onda Peygamber sallallahu aleyhi ve sellem onlara izah edir ki لَيْسَ الَّذ۪ي تَذْهَبُونَ اِلَيْهِ. Yani biz, bu sizin başa düştüğünüz zulüm değil. أَلَمْ تَسْمَعُ قَوْلَ عَبْدِ الصَّالِحِ. Siz salih bende Lokman'ın sözünü eşitmediniz mi? اِنَّ الشِّرْكَ لَا ظُلْمٌ عَظِيمٌ. Eygeten şirk büyük zulümdür. Şirk büyük zulümdür. Ve burada ayede zulüm qeyrməyinlikdə gəlir. Bi zulmin. Az-zulm, belə zulmun qeyrməyinlikdədir. Amma deyir, qeyrməyinlikdə gəlməsinə baxmayaraq, amma nəzərdə tutulan xüsusi zulümdür. Yəni şirkdir. Çünki zulm üç yerə bölünür. Yəni insanın yəni özünə zulm etməsi, günahlarla, asiliklərlə və həmçinin başqasına, ikinci başqasına zulm etməsi, kiminsə haqqına girməsi və haqqını tapdılması və yaxud da ona qarşı təcavüz etməsi, həddini aşması və üçüncü zülm isə insanın Rəbbi haqqında etdiyi zülümdür. O da şirkdir. O da şirkdir. Yəni bu ayədə nəzərdə tutulan hansıdır? Yəni böyük. Büyük yani şirk nəzərdir. Bu yani inna şirk ala zulmün adı həqiqətən şirk böyük zulümdür. Deməli ayənin mənası əlləzinə əmənu və ləm yəlbisu imanəhum bi zulmün. O kəslər ki iman gətirərlər və iman gətirdikdən sonra imanlarına zulm qarışdırmazlarsa onlar üçün əminamanlıq vardır. Əminamanlıq deyildiyi zaman birinci bu dünyada əminamanlıq var. Və ikinci də, yəni axirətdə. Deməli, insan nə qədər La ilahe illallah kəlməsini deyir və onun mənasını öyrənir və onun tələb etdiyini həyata keçirir, doğruldur və bir o qədər də insanın qəlbinə bir rahatlıq gəlir, əminlik gəlir. Ona görə tövhid əhli olan insan özü özlüyündə əminamanlıq içərisində olan bir insandır. Və tövhid əhli olan bir cəmiyyət əminamanlıq içərisində olan yəni bir insandır. Yəni əsas da nəzərdə tutulan insanın qəlbində olan əminlikdən gedir. Və görürsən ki, ətrafda nəsə problemlər dolaşır, amma görürsən insanın qəlbi qəlb Allahla olduğuna görə rahatdır, əmindir. Bu dünyada. Deməli, bu onu bildirir ki, əminamanlığın, yəni məhzəri, qaynağı tövhiddir. İnsan rahat olmaq istəyirsə, əminamanlıq içərisində olmaq istəyirsə, onun qaynağı, onun məhzəri nədir? Tövhiddir. La ilahe illallah, yəni kəliməsini doğrultmaqdır. Amma əksinə isə, əksinə, qorxunun mənbəyi şirkdir. Qorxunun mənbəyi şirkdir. Allah Teala Əl-İmran surəsində buyurur, Sənulqi fi qulubilləzine kəfarur rü'b. Yəni biz kafirlərin qəlbinə qorxu salacaq.
Səbəb nədir? Bimə əşraku billah. Allaha şərik qoşduqlarına görə. Ona görə şərik qoşan insan qorxu içərisindədir. Rahat ola bilmir. Və Allaha şərik qoşan cəmiyyət də qorxu içərisində olan bir cəmiyyətdir. O cəmiyyət də rahat ola bilmir. Yəni qəlbdə narahatçılıq. Çünki insanın qəlbindən narahatçılığı çıxardan insanın düzgün iman gətirməsidir. La ilahe illallah kəlməsini anlayaraq, başa düşərək, yəni onu doğrultmasıdır. Və bu da həmçinin qayıdır yenə insanın doğrultmasına. Doğruldanda da yenə insanlar fərqlidir. Biri başqasına fərq. Kim nə qədər doğruldursa və bir o qədər də onun əminliyi daha çox olur. Azaldıqca azalır. Bu dünyadakı əminlikdir. Və həmçinin ikinci fəziləti isə axirətdə olan əminamanlıqdır. Yəni nə qədər məsələn ayələrdə, hədislərdə, yəni axirətin dəhşətləri haqqında xəbər verilir. Hətta elə bir dəhşətlər olacaqdır ki, yəni insan cəhənnəmə düşmək istəyəcək, bircə o dəhşətlərdən qurtarsın. Cəhənnəmə düşmək bahasına belə, yəni oradan qurtarmaq istəyəcək. Amma insan əgər bu dünyada tövhidi doğruldarsa, yəni o günün o dəhşətlərindən əmin olacaqdır. Allah Teala buyurur, Ənbiya surəsində innellezina səbəqət lehum minnel husna ulaika anha mubadun. O kəslər ki, onlar üçün yəni öncədən gözəllik yazılmışdır. Təfsirdə gəlir ki, yəni cənnət və yaxud gözəl sonluq. Onlar cəhənnəmdən yəni uzaq tutulacaqlar. La yesma'un hasisaha. Onlar cəhənnəmin uğultusunu belə eşitməyəcəklər. Vahum fi meştehet enfusuhum halidun. Onlar nəfslərinə xoş gələn nimətlər içərisində əbədi olacaqlar. La yahzunuhumul faza'ul akbar. La yahzunuhum onları məhzun etməyəcək, kədərləndirməyəcək el faza'ul akbar ən böyük dəhşət. O ən böyük qorxu onları məhzun etməyəcəkdir. Və tətəlaqqahumul mələikətu hāzā yawmukumul ladī kuntum tu'adun. Mələklər onları qarşılayacaq və deyəcəkdir ki, sizin vəd olunduğunuz gün budur. Alimlər gətirir ki, bu kimə aiddir? Dünyada tövhidi gerçəkləşdirənlərə. Yəni insan nə qədər tövhidi gerçəkləşdirirsə, yəni bir o qədər də yəni bu dünyada əminlik, rahatlıq içərisində olur. Artıq o depressiyalar, problemlərdən insan uzaq olur. Və həmçinin axirətdə. Yəni axirətin la yəni və ulayka anha mubadun. Birincisi ki, cəhənnəmdən uzaq tutulacaqlar. La yesma'una hasisə, cəhənnəmin uğultusunu belə eşitməyəcəklər. Və həmçinin la yahzunuhumul faza'ul akbar. Yəni ən böyük dəhşət, yəni qiyamətin dəhşəti onları məhzun etməyəcək. Yəni insanlar o dəhşət içərisində olduğu zaman, yəni onlar bunu hiss eləməyəcəklər. Onları kədərləndirməyəcək. Yəni görün necə də böyük bir, yəni fəzilətdir. Yəni ən böyük əməl olduğuna görə ən böyük fəzilətlər də elə tövhidə görədir. İnsanın tövhidi anlayaraq, yəni gerçəkləşdirdiyinə görədir. Deməli bu dünyada olan əmin amanlıq və həmçinin axirətdə olan əmin amanlıq. Bu tövhidin tövhid əhli üçün olan fəzilətidir. Sonra Allah Teala buyurur ki: "Vahum muhtadun." Yəni onlar muhtadundur. Muhtadun yəni hidayət üzərində olanlardır. Deməli bu da onu bildirir ki, yəni insan nə qədər la ilahə illallah kəlməsi ilə maraqlanır. Yəni onu doğruldur. Onu gerçəkləşdirir. La ilahə illallahın tələb etdiyini yerinə yetirir. Onun çəkindirdiyindən çəkinir. Və bir o qədər də Allah Teala o insanın hidayətini artırır. Deməli, hidayətin, yəni artması
yine qayıdır hara? İnsanın əslinə, bünövrəsinə. Bünövrə də nədir? Tövhiddir. Bünövrə olmasa, hidayət nədir? Hidayət insanın haqqı haqq olaraq görməsi. Haqqı haqq olaraq görməsi və ona müvəffəq olması və batili batil olaraq görüb ondan çəkinməsidir. Amma bəzən görürsən ki, belə baxanda, yəni, tövhid əhli üçün elementar olan bir məsələdir, adi bir məsələdir. Deyirsən ki, bu belədir, bu isə şirkdir. Adam var, deyir ki, yox, burada heç bir problem yoxdur. Yəni, o görə bilməməsi hara qayıdır? Yəni, insanın bünövrəsinə qayıdır, təməlinə, əsasına qayıdır. Ona görə insan tövhidi düzgün anlayıb, onu gerçəkləşdirdikcə, görürsən, Allah-u Teala hidayətini artırır. Hətta görürsən, fitnələr gəlir, yəni fitnə olduğunu Allah-u Teala göstərir və ondan uzaq tutur. Və həmçinin hidayət olan əməlləri, xeyirli əməlləri olduğunu göstərir və ona müvəffəq edir. Və burada alimlər gətirir ki, yəni insanlar fərqlidirlər, yəni hidayətdə də fərqlidirlər. Və bu fərqli olmaq da yenə deyə hara qayıdır? Yenə qayıdır insanın tövhidi, la ilahe illallah kəlməsini gerçəkləşdirməyə. Nə qədər insan onu oxuyur, öyrənir, onun tələb etdiyini yerinə yetirir, onun çəkindirdiyindən çəkinməyə çalışır və bir o qədər də yəni hidayətin artmasına səbəb olur. Və görürsən, o insan bu xeyirdə ona yönəlir. Ondan çıxır, başqa bir xeyirə yönəlir. Yəni Allah tələb ki, yəni xeyir əməlləri göstərir və müvəffəq edir. Şər əməllər göstərir, ondan yəni çəkinməsinə səbəb olur. Amma ona bax ki, insan artıq la ilahe illallah xələl gətirir və onda insan görə bilmir. Xeyri görə bilmir. Yaxşı əməlləri görə bilmir. Müvəffəq ola bilmir. Əksinə, şər əməlləri yaxşı görüb, yəni ona tərəf yönəlir. Bunun hansıdır? Bu dünyada olan hidayətdir. Və bir də onlar ahirətdə də hidayət üzərində olacaqlar. Onlar ahirətdə də hidayət üzərində olacaqlar. Yəni, bəzən insan yəni, sual yaranır ki, ahirətdə necə hidayət ola bilər ki, insan həyatda ikən mükəlləfdir. Öldüsə artıq təklif qurtarır, mükəlləfiyyətli qurtarır və ondan sonra artıq əməl olmadığı üçün hidayətə necə ehtiyac olur? Amma dəlillərə baxdığımız zaman alimlər gətirir ki, bəli, qiyamət gündə insanın hidayətə ehtiyacı olacaqdır. Və buna da dəlil nədir? Dəlil Muhammed surəsində keçən ayədə Allah Teala buyur: "Əlləzîne qutilu fî səbîlillâhi fələn yudillə əməlehum." O kəslər ki, Allah yolunda öldürülüblər, Allah Teala onların əməllərini zay etməyəcəkdir. Əvəzsiz qoymayacaqdır. "Səyəhdihim və yuslihu bəlehum." Onları hidayət edəcək və onların işini səhmana salacaqdır. "Və yudxiluhumul cənnətə arrafəhə lehum." Və dünyada ikən tanıtdığı cənnətə onları daxil edəcəkdir. Və ayədə nə gəlir? Ölüm, hidayət, sonra cənnət. Öldürülmək, hidayət, cənnət. Deməli, öləndən sonra nə var? Hidayət var. Deməli, insan, yəni sırat körpüsünün əvvəli zülmət qaranlığı olacaq. İnsan sırat körpüsünə getmək əvəzinə cəhənnəmə düşmə qorxusu var. Hətta insan cəhənnəmə düşəcək. Deməli, sırat körpüsünü tapmaq üçün insan hidayətə ehtiyacı var. Və həmçin sırat körpüsünü tapdıqdan sonra onun üzərində irəlləmək üçün həmçinin hidayətə ehtiyac var. Deməli, bu hidayət də hardan qaynaqlanır? Dünyadakı tövhidindən. Deməli, dünyada nə qədər insan tövhidini doğruldursa və bir o qədər də yəni qiyamət günü də hidayət üzərində olacaq. Sırat körpüsünü tapacaq və həmçinin onun sayəsində sırat körpüsünün üzərində yəni irəlləyəcəkdir. Və bu ayədə, tək bu ayədə 4 dənə fəzilət keçdi. Kim üçün? Tövhidin tövhid əhli üçün olan fəzilət sayılır. Birinci, kim doğruldarsa dünyada əminamanlıq. İkinci, ahirətdə əminamanlıq. Yəni, burada çətin bir şey yoxdur, eləyim, anlaşılmaz bir şey yoxdur. Üçüncü isə dünyada hidayət. Dünyada hidayət. İnsan doğruldukça Allah Teala insana haqqı haqq olaraq göstərir. Müvəffəq olur. Batili batil kimi göstərir, batildən çəkinir. Və həmçinin ahirətdə hidayət. Və həmçinin alimlər gətirir ki, tövhidin tövhid əhli üçün olan fəzilətindəndir ki,
Tövhidi doğruldan insan güzel söze ve salih emele müvaffak olur. Yani hidayette de bu keçir, bunu elave olarak da vurguluyorlar. Demek tövhidi doğruldan insan güzel söze ve salih emele, yaxşı emele müvaffak olur. Ne demekti? Yani ümumiyyətlə buna müamilə deyilir. Yani davranış. Yani güzel davranışa müvaffak olur. Yani davranış deyildiği zaman insanın birinci Rəbbi ilə olan davranışıdır. İkinci nəfsi ilə olan davranışıdır. Ve üçüncü ise insanlarla olan davranışıdır. Demek tövhidi doğruldan insanın davranışı düzelir. Birinci Rəbbi ilə olan davranış. Rəbbi ilə olan davranışı nədir? Əməllərdir, ibadətdir. Yəni fərz əməllər, sonra yəni müstəhəb olan əməllərdir. Onları yerinə yetirir və həmçinin günahlardan çəkinməsidir, asiliklərdən çəkinməsi. Deməli, insan nə qədər tövhidi doğruldursa, o insan Rəbbinə olan ibadəti sevir. İbadəti sevir. Yəni ibadətin, yəni harda olmasına baxmayaraq. İbadətin harda olmasına baxmayaraq, da demir ki, bu səhər namazı biraz tezdir, gecə olsa daha yaxşı olardı, elə yox. Nava hardadırsa, o ibadəti, Rəbbinə olan ibadəti sevir və onu yerinə yetirir. Və həmçinin müstəhəb olanları da sevir, onları da yerinə yetirir. Və ona görə alimlər gətirir ki, əgər səndə ibadətlərə qarşı, yəni səhlənkarlıq yarandısa, yəni bil ki, problemlər başlayıb. Çünkidir insanın qəlbinə iki şey gəlir. İnsanın qəlbinə iki şey gəlir. Birinci, ahirət məsələləri və bir də dünya məsələləri. Və onlardan hansı çoxaldısa, üstün oldusa, o birisini qəlbdən çıxardır. Və bundan sonra İnsanın əməlləri ona uyğun olur. Əgər ahirət məsələləri qəlbində daha böyük yer tutarsa, yəni ahirət əməlləri daha çox olur və ahirət əməllərinin daha həvəslə yönəlməsinə səbəb olur. Yox, əksinə, yəni dünya məsələləri insanın qəlbinə gəldisə və onda ahirət məsələlərini qəlbdə sıxışdırır, çıxardır. Və ondan sonra insanın yəni etdiyi əməllər belə artıq dünya üçün olur. Əməllər dünya üçün olmağa başlayır. Və ona görə deyilir ki, tövhiddə problem yarandığına görə artıq insanın əməllərini səhlənkarlıq yaranır. Yəni bu onu bildirir ki, tövhidlə əməllər bir-birini gərəkdirən şeylərdir. Yəni məsələ sadəcə tövhid danışılmaqla deyil. Tövhid varsa, deməli insanda salih əməllər də olmalıdır. Salih əməllərə səhlənkarlıq olmalı deyil. Xüsusən də fərzlər və sonra da nafilər. Hətta alimlər gətirir ki, səndə nafilə əməllərə, ibadətlərə qarşı belə səhlənkarlıq yarandısa, bir ki problem yaranıb tövhiddə. Tövhiddə problem yaranır. Elə boş yerə deyil. Ona görə onu yenə düzəltməyə çalışmalısın və qəlbini yoxla deyir. Həmən anda səhlənkarlıq yarananda qəlbini yoxla və görəcəksən ki, dünya məsələləri ahirət məsələlərini üstələyib. Yəni elə bir ki, artıq insanı düşündürən, narahat edən ancaq dünyasıdır. Ahirəti deyil. Amma nə vaxt ki, insanı əsas düşündürən ahirəti olarsa, narahat edən sırat körpüsü olarsa, necə keçəcəyim o anla, onda görürsən insan yəni salih əməllər daha yaxşı yönəlir. Çünki bilir ki, bu dünya, yəni hər kəs bu dünyanı yola verir. Və üstəlik də bu dünyanı dərd eləməklə, yəni dünyanın dərdi aradan qalxmış. Ümumiyyətlə, insan dünyanı dərd eləməklə dünya qədər dərdi olur. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem duasında deyərdi ki, لَا تَجْعَلِ دُنْيَا اَكْبَرَ هَمِّنَا Dünyanı bizim böyük dərdimiz etmə. Yəni, dünya əsas dərdimiz olmasın. Yəni ona görə müminin əsas dərdi, yəni axirət o. Demək, tövhid insanda nə yaradır? Tövhidi, lə ilə illallahı doğrultmaq
Yani onda əsas dərd ahirət olur. Və ahirət olanda həm ahirət əməlləri insanda düzəlir və üstəlik dünya işlərində Allah Taala yoluna qoyur. Və tükür tövhidin nə qədər xeyirləri var. Amma əksinə insan dünyaya yönələndə, dünyanı elə dərdə çevirəndə dünyanın dərdi aradan qalxmır. Və üstəlik də ahirət məsələlərdə də uduzur, ziyana uğrayır. İstər istəməz onu dərd elədiyinə görə buradan itirməsinə yəni səbəb olur. Deməli, həmçinin tövhidindir, tövhid əhli üçün olan fəzilətlərindən biri də odur ki, o insan yəni gözəl danışığa və salih əmələ müvəffəq olur. Yəni buna deyilir ümumən müamilə, davranış, yəni o insan birinci Rəbbi ilə olan davranışı düzəlir. Rəbbi ilə olan davranışı düzəlir. Yəni nə deməkdir? Yəni Rəbbinin fərz olan əmrlərini sevir, onu yerinə yetirir, qadağalarından çəkinir, sonra müstəhəb əməlləri sevir, onları yerinə yetirir. Sonra gəlir insanın nəfsi ilə olan davranışı. Deməli insan tövhidi doğruxduqca, yəni hər bir nəfsdə deyilir nəvazi'u şər, yəni şər istəklər var nəfsdə. Şər istəklər var. Elə bir insan tövhidi doğruxduqca insanın nəfsində olan şər istəklərin azalmasına səbəb olur. Və bu tərəfdən də nəfs qaydaya düşür. Və sonra gəlir, üçüncü isə o insanın insanlarla olan davranışı düzəlir. İnsanlarla olan davranışı. Yəni, ən birinci elə valideynlərdən başlayaraq. Ən birinci valideynlərdən başlayaraq. Deməli, bir insan əgər tövhidi doğruldursa, lə iləhə illallah kəlməsini anlayıb, onu yerinə yetirənlərdəndirsə, elə ən çox diqqət yetirəcəyi məsələ valideynlə olan davranışıdır. Yəni, bu insan deməsin də, bu ayrı bir şeydir, bu ayrı bir şeydir. Əgər bu düzəlibsə, insanın valideynlə olan davranışı düzəlir. Hətta valideyn müsəlman olmasa belə, hələ qeydsiz, şərtsiz ilə kafir olsa belə, yəni insan valideyninə yəni Allah Teala yaxşı davranmağı buyurur. Yəni İbrahim əleyhissalam atası kafir idi. Yəni yenə xitab edən hər dəfə ya əbəti, ey atacan deyir. Ey atacan, yəni xitab edərkən. Deməli, o tövhidi doğrultmaq, yəni iddia etmək başqa şeydir. Yəni bəzən insanlar iddia edir, barbar bağırır, amma görürsən ki, əxlaqı sıfırdır. Evində ən birinci valideynlərlə, əxlaqı sıfırdır, sonra ailəsi ilə, sonra başqaları ilə. Yəni, artıb onun göstəricisidir. Yəni, o insan sadəcə deyir. Yəni, tövhidi anlamayıb. Tövhidi anlasa mümkün deyil ki, yəni, tövhidi anlayan insanın, tövhidi doğruldan insanın əxlaqı düzəlməsin. Ən birinci, yəni, valideynləri ilə. Allah təala Quranda nə buyurur? وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُدُ إِلَّا اِيَّ وَبِالْوَالِدَيْنِ اِحْسَانِ Allah-u Teala tövhidi buyurur birinci. Rəbbim buyurur, yalnız ona ibadət edin, Allah'a ibadət edin və valideynlərlə yaxşı davranın. وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُدُ إِلَّا اِيَّ وَبِالْوَالِدَيْنِ اِحْسَانِ اِمَّا يَبْلُغَنَّ عِنْدَكَ الْكِبَرَ أَحَدُهُمَا اَوْ كِلَاهُمَا فَلَا تَقُلْ لَهُمَا اُفِّنْ وَلَا تَنْهَرْهُمَا وَقُلْ لَهُمَا قَوْلًا كَرِيمًا Onlardan biri və yaxud da ikisi, yəni sənin yanında düşkünlük çağına, qocalıq çağına çatarsa, onlara uf belə demə, onları acılama, onlara xoş söz de. Yəni, alimlər gətirir ki, ufdan da aşağı bir söz olsaydı, o istifadə olunardı. Yəni, bəzən çağırıb, valideyn çağırıb, of, yenə çağırdı. Və o, boşa getmir. Of, boşa getmir. Deməli, yəni insan bilməlidir ki, onun ucalması bunları doğrultmasına görədir. Yəni, valideyn cənnətin qapılarıdır. Əl-validu avsat əbvabil cənnə. Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, valideyn cənnətin orta qapısıdır. İstəyirsən deyə onu qoru, istəyirsən itir. Yəni, bəzən insanda o nimət olur, amma dəyərini bilmir. Nə vaxt bilir? Üstünə torpaq atandan sonra. Torpaq atandan sonra artıq gec olur.
وَقُلْ لَهُمَا قَوْلًا كَرِيمًا وَخْفِضْ لَهُمَا جَنَاحَ الذُّلِّ مِنَ الرَّحْمَةِ وَقُلْ رَبِّ ارْحَمْهُمَا كَمَا رَبَّيَانِي صَغِيرًا وَخْفِضْ لَهُمَا جَنَاحَ الذُّلِّ. Sen onların üzerine zelillik kanatlarını aç rahmetle. Ve de ki ey Rabbim, irhamhuma, onlara rahmet. Kema rabbayani sagira. Nece ki onlar beni balacalıqda tərbiyə edirlər. Deməli, insanın xeyirli və salih olmasının əlamətlərindəndir ki, davamlı olaraq valideynlər üçün dua etməz. Əgər bu səndə varsa, bu yaxşı əlamətdir. Davamlı olaraq, yəni dua edirsənsə, وَخْفِضْ لَهُمَا جَنَاحَ الذُّلِّ مِنَ الرَّحْمَةِ. Bəzi alimlər buradakı incəlikləri çıxardırlar. Bəzi oxuyuruq, amma görürsən ki, incəlik vurğulananda insana daha yaxşı çatır. جَنَاحَ الذُّلِّ مِنَ الرَّحْمَةِ. Yəni, zəlillik qanadı. Yəni, sən etdiyin əməlləri, yəni etdiyin yaxşılıqları, yəni elə etməlisən ki, yəni onlar yəni yaşlandıqca ehtiyac çoxalır, böyüyür və ondan da böyük şəkildə sənin özünün möhtac olduğunu hiss edəməlisən. Səndə zəlillik olduğu halda bunu eləməlisən. Əgər sənin qəlbində ola bilər bəzən, yəni insanın imkanı var, hər şey var, alıb tökür, amma qəlbində olan nədir? Təkəbbürlükdür. Onun faydası yoxdur. Çünki o sonraki ayda Allah Teala buyurur: "Rabbukum a'lemu bima fi nufusikum." Rəbbiniz sizin nəfsinizdə olanı bilir. Yəni Allah Teala qəlbinizdə olanı bilir, siz etdiyinizi necə edirsiniz. Məsələ sadəcə bunu etməkdə deyil, burada olandır. "Rabbukum a'lemu bima fi nufusikum in takunu salihin fa innahu kana lil-awwabin ghafura." Əgər siz salih olsanız, Allah Teala avvabları, özünə tərəf dönənləri, bağışlanma diləyənləri bağışlayandır. Tövbə edənləri bağışlayandır. Deməli, bu həmçin sünnədə də gəlib. Yəni, o zəlilliyin olması. Yəni, o zəlillik olmasa, insan əgər o edir, yaxşılıqlar edir, hər bir şeylə təmin edir, hər şeylə. Amma qəlbində böyük bir şey etdiyini düşünürsə, deməli, o yaxşılığın bir mənası olmuş. Və ona görə insan onu etdiyi zaman elə düşünməlidir ki, onlardan daha çox özünün Rəbbinin rəhmətinə ehtiyacı olduğunu düşünərək. Yəni, insan etməlidir ki, o faydası olsun. Deməli, tövhidi insan doğrultduqca artıq nə düzəlir? İnsanın başqalarla olan müamiləsi düzəlir, davranışı düzəlir. Deməli, ən birinci başqalar deyiləndə insanlar, yəni valideynlərdir, sonra ailəsidir, evladlarıdır. Yəni, onlarla da, çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, xayrukum, xayrukum li əhlihi və ənə xayrukum li əhli. Sizin xeyriniz ailəsi üçün xeyirli olandır. Və ənə xayrukum li əhli. Mən də sizin içərinizdə öz ailəm üçün ən xeyirli olanam. Yəni, bu da onu bildirir ki, əgər bir insan öz ailəsi üçün xeyirli deyilsə, başqası üçün xeyirli ola bilməz. Xeyirli kişi ən birinci öz ailəsi üçün xeyirli olmalı. Deməli, tövhid insana bunu öyrədir, bu xeyirli olmağı. Və xeyirlik, yəni bu məsələlər, dəlillərdə həmçinin ən biri nəzərdə tutulan yenə xeyirli deyildiyi zaman kimsə fikrinə gəlməsin, bütün şeylərlə təmin etmək yox, dini xeyirlik, yəni insanın dinini öyrətməsidir. Hətta yardım məsələsində, yəni dini baxımdan yardım etməsidir. Allah Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur: "Vallahu fi avnil abdi mə kənəl abdu fi avni əxi." Allah Teala qulun köməyində nə qədər qul qardaşının köməyindədir. Bir də ilk baxışda insana gəlir ki, yəni yardım eləmək. Amma alimlər gətirir ki, ən birinci yardım dini yardımdır. Onun dininə yardım etməyindir. Nə qədər sən insanın başqasının dininə yardım edirsənsə, ona ən böyük kömək etmiş olursan. Və həmçinin alimlər deyir ki, sənin evladına etdiyin ən böyük yaxşılıq, ən böyük hədiyə, məsələn, bəzən insan çalışır, evladına ev hədiyə edir, maşın hədiyə edir, yaxud da digər istədiyi hər bir şeyləri. Amma ən böyük hədiyədir sənin ona tövhid öyrətməyindir. Ən böyük hədiyə, ən böyük yaxşılıq sənin evladına tövhidi, lə iləhə illallahı,
yani öğretmeyindir. Ve həmçin bundan sonra diğer insanlarla olan rəftarı düzelir. Tövhidi doğrudan insanın başka insanlarla, valideynlerden başlayarak aile ve diğer insanlarla rəftarı düzelir. Neye göre? Çünkü o insan için, tövhidi anlayan insan için en değerli olan o kalbinde ihlasın, tövhidin, Allah sevgisi, Allah korkusu, ümidin kalbinde yer tutmasıdır. Ve onun kalması için yani insan başka şeylerden geçir. Yani o insan, tövhidi doğrultan insan, başkalarıyla davrananda gözünün karşısında Rabbini tutarak davranır. Yani o insan bilir ki, onun düzgün olmayan her hansı bir hareketi, davranışı veyahut da sözleri, dediği sözler, kalbinde olan ihlası, tövhidi yaralayır. Ve ona göre onun yaralanmaması için dilini koruyor. Bak budur tövhid. Yani tövhidin insanı düzeltmesi. Ama insan da var, onun için bu maraqlı değil. Söz geldiyse artık sözü deyir. O sözler gör çoxaldıqca o kalbdeki tövhid necə olabilir? Necə salamat olabilir? Ama tövhid əli isə onun dəyərini, qiymətini bilənlər onun kıymetli olduğu için yani artık danışmır, artık sözler demir ve insanı ağrıdacak sözler danışmır veya hatta hareketler etmir. Ama insan da var yani onu maraqlandırmır. Birce onun nefsinin isteği hayata geçsin. Yani bununla tövhid salamat kalabilmez. Fikir ve tövhid, yani insana görün nece her tərəfli yani düzelmesine sebep olur. Yoksa insan böyle danışsın, yalan, böhtan, ittiham, qeybət, nəmmamlıq, sonra desin ki, mən tövhid əhliyəm. Tövhid orada salamat kalsın, mümkün değil. Yani o əsli ola bilər, tövhidin əsli olsa, ama doğrultmaq, hansı ki onun üzerinde yaranan fəzilətlərin olması mümkün değil. O eğer doğrulsaydı bu olabilmezdi. İnsanda bu olabilmezdi. Deməli tövhid fəzilətlərindən oldu. Tövhidin fəzilətlərindən odur ki, tövhidi doğrudan insan neye müvəffəq olur? Gözəl sözə və salih əməllərə müvəffəq olur. Deməli əgər biz gözəl sözə, salih əməllərə müvəffəq oluruqsa, deməli özümüzdə axtarmalıyıq. Başqasında yox, özümüzdə axtarmalıyıq ki, yəni bu haradan gəlir? Demek ki, tövhiddə olan problemlerden yani bunlar yaranır. Yani ona göre bunu bilmek yani mühümdür ki insan gerek yani dikkatini yönetsin ve bilsin ki eğer nəsə problem varsa, naqislik varsa, müqəssirlik varsa bu bir növrədən əsasdan qaynaqlanır, onu düzeltmeye yani çalışsın. Hatta fikir verin Allah Teala uzatdıq deyirsən. Ne kadar geçir? 43. Kısaca Allah'a götürür. Allah Teala İbrahim suresinde misal çekir. Ələm tərə keyfə daraballahu məthələn kəlimətən tayyibə keşəcərətin tayyibə. Məgər görmüşsən Allah Teala necə misal çekir? Gözəl kəlmə gözəl ağaç kimidir. Təfsirdə gəlir gözəl kəlmə, yəni La İlahe İllallah Muhammed Resulullah kəlməsi gözəl ağaç kimidir. Asluha sabitun ve fer'uha fissemek. Kökü yerde mühkem ve budakları göğe yükselip. Tu'ti ukuleha kullahinin bi izni rabbiha. Yani öyle bir ağacdır ki, behresini daima verir. De behresini daima. Ve yadribullahu l-emthalin nas. Allah-u Teala insanlara böyle misal çekir ki, onlar düşünüp ibret alsınlar diye. Demeli Allah-u Teala Kur'an'da misallar çekir. İbn-i Qayyim Rahimullah buyurur ki, Allah-u Teala Kur'an'da 42'den artık misal çekir. Ve çekilen misallar neye göredir? Mənəvi şeyleri bizim zihnimize yakınlaştırmak için. Sen La İlahe illallah. Görsən bile değil mi? Ama ağac ise görsənir. Ağacı her bir insan görür. Uşaqlıqdan görür. Ve həmçinin ağacı balacalıqdan büyüyene kadar gözünün karşısında o mərhələlər keçir. Yani Allah Teala demə oxşadıbsa, ağacda ne varsa eyni ilə deyir, qəlbimizdə əkilən iman ağacında da o var. Ona görə oxşadanda daha yaxşı çatır. Yani bu elə belə deyir, ona görə insanın gerektiği Kur'an'da çekilen misallar üzerinde düşünsün.
Deməli, ağac ilk əvvəl əkiləndə necə olur? Tum olur. Tum olur və yaxud da bir çubuq bastırılır. Sonra yavaş-yavaş böyüməyə başlayır. Deməli, nə vaxt ki, hələ təzə əkilib, o deməkdir ki, zəifdir. Görürsən, onu küləkdə sovura bilər və bəzən toyuq gəlib ayağı ilə qazıyıb çıxardır. Deməli, o deməkdir ki, insanın qəlbində əkilən iman ağacı da birinci zəif olur. Yəni, o deməkdir ki, müsəlman, yəni insan lə iləhə illallah deməklə müsəlman olur, mömin olmur. Sən ağacı əkən kimi birbaşa böyük ağac olmur ki. Gör, nə qədər vaxt keçir onun böyük ağacı olması üçün, möhkəm bir ağac. Və həmçinin də lə iləhə illallah insan dedisə, lə illallah deyən kimi mömin olmur. Deməli, mömin olması üçün vaxt lazım, davamiyyətli insan salih əməllər üzərində olmalıdır. Və həmçinin bu əkəndən sonra insan onu bıraxdısa başlı başına, böyüməyəcək. Ya yoxa çıxacaq və ya da inkişafdan qalacaq, elə deyilmi? Və həmçinin dedik, biz əgər lə iləhə illallah dedik, onunla maraqlanmadıqsa, deməli, o da böyüməyəcək. Deməli, ona nə etmək lazım? Suvarılır ki, yaxşı böyüsün. Və həmçinin dedik, qəlbimizdə əkilən iman ağacında suvarmalıyıq. Yəni, buna olan xidmət nə ilə olur? Ona olan xidmət deyil, elmlə olur. Yəni, nədən qaynaqlanan? Quran və sünnədən qaynaqlanan elmlə insan artıq lə iləhə illallah ağacını böyüdür. Xidmət edir, böyüməyə başlayır. Necə ki, bu ağac böyür. Bu ağac böyüyür, böyüdükcə ağacın ətrafında alaqlar bitir. Hansı ki, həmən alaqlar ağacın yəni inkişafına nə olur? Mani olur. Ona görə insanlar nə edirlər? Alaqdan təmizləyirlər ki, ağac daha yaxşı inkişaf eləsə, deyilmi? Əgər təmizlənməsə, inkişaf eləməyəcək. Və həmçinin də orada Allah varsa, burada da var. Buradakı Allahlar nədir? Şirk. Allahdan qeyrisinə bağlanmaq, bidətlər, asiliklər. Deməli, onlardan da yəni insan təmizləməlidir ki, lə iləhə illallah kəlməsi salamat olan kimsələrdən olmağımız üçün. Deməli, ağac hələ balaca olanda, deməli, küləklərin qarşısında bir tab gətirə bilmir. Və burada küləklər varsa, və burada da küləklər vardır. Buradakı küləklər nədir? Şübhə və şəhvət küləkləridir. Nə qədər ki, məsələn, iman zəifdir, lə ilə iman ağacı zəifdir, görürsən, bir dənə şübhə gəlir, insan düşdü. Sabah başqa şübhəyə düşür, üsün başqa şübhəyə düşür və yaxud da şəhvətlərə asanlıqla düşür. İndi baxın, ağac artıq böyüdükdən sonra 100 nəfər dartıb onu qopara bilmir. Və həmçinin də o qəlbimizdə olan əgər iman ağacı möhkəmlənərsə, böyüyərsə, onda da həmçinin yəni küləklər, şəhvət küləkləri o qədər təsir eləməyəcək. Demək, təsir eləyirsə, haradadır problem? Demək, iman ağacında problem, ona olan xidmətdə problem var. Düzgün xidmət olunmur. Sonra Allah-u Teala, deməli, bəzən gətirir vəsfi, orada naqislik olarsa əlavə də edir. Tu'ti ukuləhə kulləhinin bi'izni Rabbiyə. Bu elə bir ağaca bənziyir ki, qəlbdə əkilən iman ağacı bəhrəsini daima verən. Məsələn, bizim gördüyümüz ağacda ya payızda bəhrə verir və yaxud da yazda bəhrə verir, fərqlidir də, davamlı vermir. Amma Allah Teala deyir ki, bu elə bir ağacdır ki, bu bəhrəsini daima verir. O bəhrəsi nədir? Salih əməllərdir. Onun bəhrəsi salih əməllərdir. Və həmçinin onun budaqlarının göyə yüksəlməsi, alimlər gətirir ona işarədir ki, lə iləhə illallah əhli, lə iləhə illallah deyən insan izzətlidir. Hətta ona mənsub olmaqla narahat olmur. Bütün aləmə qarşılıq, bəli, lə iləhə illallah, Allahdan başqa ibadət haqqı olan məbud yoxdur. Bütün ibadət olunanlar batildir. Hələ buna da çəkinmir, sıxılmır lə iləhə illallah deyə, müsəlman olduğuna, əksinədir, müsəlman olduğuna görə, lə iləhə illallah dediyinə görə qurur duyur. Və budur, bax, fikir ver, yəni, bax, belə bənzədiləndə insanlar insana lər çatır. Deməli, bu da onu bildirir ki, lə iləhə illallah deməklə iş bitmir. Dedikdən sonra nə lazımdır? Yəni, bu xidmətlər lazımdır ki, onun üzərində tərtib olunan faydaları, yəni, əldə etməyimiz üçün. Və həmçin, digər fəzilətlər var, hələlik bununla kifayətənək. Allah-u Teala eşidib yaxşına tabi olanlardan etsin, Allah-u Teala birimizi, yəni, tövhidi doğruldanlardan etsin. Eşitib yaxşısına tabi olanların sizə və sallallahu aleyhi və Muhammed və alə əlihi və səhəm.